Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'da növbədən kənar prezident seçkiləri elan edilir. İqtisadiyyat AS haber verir ki, Azerbaycan Respublikasının prezidenti İlham Əliyev dekabrın 7-sində bununla bağlı sərəncam imzalayıb. Sərəncamda Mərkəzi Seçki Komissiyasına növbədən kənar prezident seçkilərinin 2024-cü il fevralın 7-sinə təyin olunmasını və Azərbaycan Respublikasının seçki məcəlləsində müəyyən edilmiş qaydada keçirilməsini təmin etmək tapşırılıb.